Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də Teleməkanın ən reytingli, ən sevilən bir səmimi verilişi Xoş Ovqat. Hər gün 2 saat evlərinizin qonağıyıq, çağırılmamış qonağıyıq. Kameraman, zəhmət olmasa deyişir, bu mənzərəni çək, necə gözəl bir mənzərədir? Bunlar tarı qucağında qoca Tarzanın bir hava çalmaya dəhşətlidir. Bir hava çalmaya dəhşətlidir, dəhşət. Xəstə halsız ola təbib dərd bilən, yaxına gəlməyə dəhşətdir, dəhşət. Bəli, bunlar hər biri bizim gələcəyimizdir. Yaqub müəllimi gözəl bir şeirlə başladıq. Maşallah olsun. Öz də Xudayar təsdifi. Allah bizim şəhidimizə, qəhrəmanımıza qəni-qəni rəhmət eləsin. Onun ruhu qarşısında baş əyirik. Allah Əli Baba müəllimə də can sağlığı versin. O bizim böyük sənətkarımız, hansı ki bizim qəhrəmanımız o qədər onu gözəl oxudu. Həqiqətən dillərə dastan oldu. Dedi ki, bunun adını olsun Xudayar təsnifi. İntiqam müəllim, gözəl insan, dəyərli pedagog, bizim əzizimiz var olun ki, bax, bugün xüsusən sizə mən təşəkkürümü bildirəm. Niyə? Həmişə də gəlib verişimizdə ansamblda iştirak etmişsiniz. Aqsaqqal kimi hər zaman sizə mən sənətkar kimi hörmət eləmişəm. Digər nazim qardaşımız var idi, klarneti ifasisi, bir neçə ay, bir ilə yaxın bir əməkdaşlıq elədi o haq dünyasına. Haq dünyasında da aramızdan köçüb, Allah qəni-qəni rəhmət eləsin. Amma bugünkü gündə mən sizi daha çox-çox istədim. Niyə? Çünki bu gənclərin hər biri bizim gələcəyimizdir. Bunlar gələcəkdə xalq artisti ola bilərlər, əməkdar artisti ola bilərlər. Bunların içindən elə bir Tarzan çıxar ki, elə bir oxuyan çıxar ki, məsələn, biz baxıb ondan fəxr edərik ki, bu gənc vaxtında bunun müəllimi intiqam müəllimi olub. Buyurun, tamaşaçıları salamlayın. Və bu gözəl xanım da, gözəl, bax, xoşum gəlir. Necə abırlı, ismətli, necə gözəl geyinib, yəni kənd balası, hamımız kənd balasıyıq. Amma bunun bu abırlı, isməti, mikram, çox xoşum gəldi. Buyurun. Ondan çox sağ olun, mənə söz verdiniz. Əvvəlcə, mən Lider kanalının rəhbərinə çox sağ olun deyirəm, sizə çox sağ olun deyirəm, sənam müəllimə çox sağ olun deyirəm ki, bizim bu ansamblımızı dəvət eləmişsiniz, gəlmişik, burada iştirak edirik. Buradakı uşaqlar hamısı mənim tələbələrimdir. Maşallah, ordudur, ordu. Bəli, biz 45 ilə yaxındır ki, mən müəllimi fəaliyyət edirəm. Şuanın dağları ansamblı. Amma bu ansamblı, mənim Allah rəhmət eləsin, mənim müəllimim o vaxt bu boyda, bu uşaqlar boyda olanda mənim müəllimim yaradıbdır bu ansamblı. Allah rəhmət eləsin. Və mən də sonradan müəllimim rəhmətə gedəndən sonra, mən biz Şuşadan Bakıya gələndən sonra mən bu ansamblı yığdım, öz tələbələrim, öz məktəbimizdə üzrə. Yəni bizim məktəbimizin direktoru Gülşən müəllim də çox sağ olsun, bizə dəstək verir. Ondan bizim Zahid müəllimimiz var, Allah ona can sağlıq versin, bizim ansamblımızın ağsaqqalıdır, bizə həmişə dəstək olur, həmişə bizi 4 dəfə bizi xaricəyə göndərəb. Düzdə bizim icra başçımızın da orada köməyi olub. İcra başçımızın məavinin də köməyi olubdur. İcra başçı deyərkən? Bəli? Hası rayonun? Şuşa rayonun. Şuşa rayonun. Malıbəli kənd uşaq musiqi. Bu kənd uşaq musiqi məktəbidir. Şükürər olsun Allaha. Allah bizim Ali Baş komandanımıza can sağlığı versin. Artıq bu gözəl tədbirləri Şuşada inşallah edərik. İnşallah. Yayda inşallah. Və demək istəyirəm ki, yəni bu uşaqlar 5 ildən bir dəyişilirlər. Bundan qabaqçı uşaqlarımız biz xaricdə olmuşuq. Yəni bizim cirabatçımız Bayram Səfərov yoldaş bizi göndəribdir oraya. Zahid müəllim köməkli ilə, Güşan müəllim köməkli ilə biz orada iştirak eləmişik. Sonra Macaristanda iştirak eləmişik. Fransanın Kan şəhərində iştirak eləmişik. Yəni demək istəyirəm ki, bu uşaqların, o əvvəlki uşaqların indi çoxsu konservatoriyanı qutarıblar, İncəsənət İnstitutunda bu saat oxuyanlarımız var, kollejlərdə oxuyanlarımız var. Yetişdirirsiniz. Yəni, müəllimimin ruhu şaddır ki, onun ansamblı davam edir. Belə davam edin. Bəli, mən də... Uşaqları təqdim elə də bir-bir. Sonra da mənim ansamblımın, bax, konsert mestri, mənim sağ əlim, Nəbi, Nəbiyev. Qoy, sənə desin, aray qaçaq Nəbi. Bəli, bəli, bəli. Sonra bu Talış balasıdır, Nahid. Nahid. Sonra o da mənim gözəl şamaxılıdır, tası bizim orada rəhmət içində yaşayırlar. Qadiyalım sən, çək onda şamaxılını. Hə, Pülham qardaşımdır. Asılınızın adını çəkir belə, dərsiniz bilirsiniz uşaqlar, belə qolunuzu qaldırın, bilirsin ki, söhbət kimdən gedir. Bəli, Sərdardır, Cümşüddür, Təcəddindir. Bəli, buyurun. Mənə, özünü təqdim edir, elə bilinmir. Hə, laf yaxşı. Nəbiyev Ömər. Qulyev Nahid. Belə olandı, artıq bunların da bir nənəsi, babası, atası, anası, bunlar da görəndə deyək ki, ay Namiq müəllim, çox sağ ol ki, bizim bu uşaqları, belə, kim?
Faris. Faris ansambl mürəyidir. Farizdən var ki, maşallah, gözəl musiqisi. İnayət Sadəpin Han. Şamaqdan sən? Qal, duyalım sən. Bir dıngıldaş görün, tarın səsi gəlir mi? Bir başıra sar görün. Əla. Bəst, bəst. Sənətkar. Balaca sənətkar. Necəsən? Yaxşısın, nə tərsin? Sən, tarını belə qoy, sən bir tırağı sökürmə. Nəyi misən sənsən? Yumurta. Ay, sağ ol, maşallah. Elə özün də yumurta kimisən? Kim? Özünü təqdim elə. Bəhruz Tarayev. Tarayev, Qarayev? Tarayev. Tarayev. Üç dəfə düşdürmək belə formu. Maşallah, Allah qorusun səni. Rasa müəllimlə? Bənim. Narazı olub neynəsən? Bas. Bax, qarmon səs çıxır. Sən görüm oradan bir, nə sala bilərsən? Ha, burada. Bəh, yaxşı. Bəs, bəs. Sağla, düşən var. Kim? Mustafa Evrail. Gizir oğlu Mustafa bəy bilsən? Yox. Öyrənərsən. Dur görüm, sənin o nağaranın səsi gəlir mi? Sultanlı Tacəddin. Nə? Sultanlı Tacəddin. Nə deyirsən ha? Adımı deyil. Sultanlı Tacəddin? Sultanlı Tacəddin. Sultanlı Tacəddin, gözə. Sultanlı da? Sultanlı, o. Sultanlı o. Ha. O. Sultanlı. Ya, Sultanlı, yaxşı vur görüm. Nə ol? Nə tarzı, bir ritim vur görüm. Yaxşı, pis deyilsən. Camallı Cümşüd. Nə olub? Bu yaxınlaşımda. Bunu tarı bir aşağı. Camallı Cümşüd. Hazırlar nəsə? Zəngilandan. Can, can. Eşk olsun Zəngilana. Qarabağ hara nədir? Qarabağ ürəkdir. Sonra? Azərbaycandır. Xor şəkildə bir də deyin görüm. Qarabağ Azərbaycandır. Bəli, Qarabağ Azərbaycandır. Ha, sənə nə olub? Maşallah, indidən... Qarın zot belə... Yemək-yemək deyəsən, biraz doğrudur da, ha? Bəli, tarı belirlə, qus, süt çəkə bilsin, qam. Əhmədov Sərdar Şuşalı. Nə təsə qadın hanım? Yaxşıyam, siz necəsiniz? Sağ ol, Şuşa qonaq aparasan məni? Bəli. İnşallah, inşallah. Allah sizə can sağlığı versin, müəlliminiz sağ olsun. Mən istədim ki, dostlar, bunların hamısı, çünki bunlar bizim gələcəyimizdir. İstədim ki, bunları geniş formada biraz danışsınlar. Sən kim? Mən Nuray Balay qızı. Sən düşərsən? Xeyr, Tərtər, qəhrəman Tərtər şəhəri. Bəh, bəh, eşq olsun, qəhrəman Tərtər şəhəri. Sən bax elə belə də qal, dəyişmə. Yaxşı, ola bilsin ki, getdin, Amerika getdin, Fransa getdin, biraz orada, nə bilim, o sayağı geyinmə. Sən muğam oxuyursan, muğam oxuyanlar və aşıqlar həmişə necə olmalıdır? Abırı, milli. Mədəni, bəli. Yaxşı, uğurlar arzu edirəm. Yaxşı səsin var, səni qoşacağım, sən uzun yarışmamızı. Yaxın tut da. Biz sizi tanıyaq layihəsinin iştirakçıları və buradakılar, biz buradan sizi tanıyaq layihəsinin rəhbəri Vüsalə Qələndərliyə böyük təşəkkürümüzü bildiririk. Hər zaman dəstək olub və elə də siz, biz hər zaman bildik və bütün Azərbaycan xalqı bilir ki, siz hər zaman gənclərə dəstək olmuşsunuz. Tanışdığımız qədər. Bəli. Gənclər görəndə mənim ürəyim asılır. Çünki buradan, gənclər bizim gələcəyimizdir. Və buradan ustadım, müəlliməm, mənə muğamın sirrini öyrədən və muğamı mənə daha da sevdirən dəyərli müəlliməm Kamil Abdullayevanı salamlayıram, minnətdaram. Sağ ol, çox sağ olsun. Sağ olsun. Uğurlar. Sağ ol. Sən kim? Zeynal Loğman. Bir söz qasını da bax onu, maşallah, maşallah. Kim? Zeynal Loğman. Nə oxuyasan Loğman? Heyrət muğamı. Gəl oxu görəm. Başlayaq. Və digər bizim qonaqlarımız da var. Onları mən sizə təqdim eləyəcəm, amma Heyratıdan sonra. Birinci növbə gənclərindir. Babək, dərsən bilsən? Dərsən bilsən, müəllim? Salamlayıram. Salamlayacaqsan, Babək Quluzadə, dostum. Sağ ol, varlasız, Allah razı olsun. Hər kəs salamlayıram. Ekran qarşısında bizi izləyən hər kəsin vaxtı uğurlu, xeyirli olsun. Üzrə səbəblərə görə bu gün tək gəldim. Biraz. Eyb yoxdur, nə olar? Sən elə sən tək gəldin, biz gəldik. Biz burada yaxşı. Sən burada olsan, sən daha hiç sənətkar. Var olasın, Allah razı olsun. Luna. Salam. Necəsən Luna? Super, yaxşıyam. Siz necəsiniz? Sən necədir? Yaxşıdır, gözəl mahnılar gəlir. Gözəl mahnılar gəlir, yani, gəlsin. Olar mən bir təbrik eləyim. Buyur, buyur. Mənim bugün bugün yox, iki gündən sonra qardaşımın, övladın bir yaşı olur. Nə gözəl, Allah sağ olsun. Mən onu təbrik edirəm, atamı təbrik edirəm. Yəni, yeganə bir oğlunun nəvəsidir də. Böyük oğlan olsun. Adın oldu?
Yaxşı, adını reklamlardan sonra. Elvin. Elvin biz de təbrik edirik. Atalı, analı böyüsün, nənəli, babalı böyüsün. Bibisisən da. Bəli, bibisim. Nə alasan ad günün? Nə istəsə onu. Bilirəm, mərd qızsan. Bilirəm, keçən dəfə sən ana qonaqlıq vermirsən, terli portalından getmirsən, amma mən qonaqlığa getmirəm. Çünki baxdım zamanım olmur qonaqlığa getmək. Heç o qonaqlığı bura gətirəcəm. Yox, istəmirəm. Özün gəlmişsin. Gəl, qonaqlığın sənin mahnıdır. Gözəl bir... Nədir? Babək eləmişsə qonaqlığı vermək hazırdır, amma istəmirəm babək qonaqlığı. Babək öz külfətdir. Ev, ailə, uşaq külfət. Balacan adı nədir? Rinat. Baxır Rinat. Rinat da salam deyir. Babəkin bir dəcəl oğlu var. Allah saxlasın, maşallah. Amma sən anı dostudur da, məndən qaçın nəsə bilmirəm. Sən öyrətmisən? Zülfiyə xanımı da salamlayırıq, gözəl ustadımız, gözəl sənətkarımız. Mən o xanımı xətrini dünyalar qədər çox istəyirəm. Ədəbli, ərkanlı, aşıq sənətində xanımların içində, məsələn, öz dəsti xətti var, saz ifasların içində. Aşıq Zülfiyə deyiləndə bütün hər kəs, Türk dünyası o xanımı İrandan, Türkiyədən hər kəs çox sevir. Bizim əzizimizdir, gözəl sənətkarımızdır. Öpürəm, var olsun. İndi deyəsən reklamların vaxtıdır, hə Zabir? Yoxsa reklamsız düşmənin olsun, reklamlar. Thank you.
Deməli, əziz tamaşaçılar, uşaq oxuyur. Adı nə? Loğman Zeynalov. Hə, Loğman Zeynalov. Oxuduğ muğamın adı nədir? Zərbi muğam, heyrat muğam. Maşallah. Ustadlarına bərəkallah. Oxuyur burada. Valideyn də oradan veriyorum. Deyirəm ki, şahit edin, sizin oğlunuzdur, deyirəm. Yəni, bugünkü gündə əgər biz Lider TV olaraqdan, bir NV Production olaraqdan bir ananın, bir nənənin, babanın könlünü xoş edə bilirsə, nə mutlu bizə. Uğurlar arz edirəm, uğurlar. Mən bir təbrik edeyim. Buyur, buyur. Əvvəla hər kəsi salamlayıram. Başda olaraq ən birinci ustadım Tural Salmanov buradan salamlayıram. Tural salamlayırıq, dostumuzdur. Çox sağ olsun ki, yəni mənə muğamın sirrlərini öyrətdi. Və sonra sizi tanıyaq layihəsinin üzvləri yıxanmız. Sizi tanıyaq layihəsinin baş rolu, yəni başçısı Vüsalə Qələndərinin də salamlayıram. Çox sağ olsun. Buradadır Vüsalə xanım. Gəlməyin. Hə, Vüsalə xanım biz də salamlayırıq. Var olsun. Həm İntiqam müəllimə sizin bura gəlməyiniz üçün İntiqam müəllimə. İntiqam müəllimə də təşəkkür edirəm. Hə, yəni İntiqam müəllim deməsəydi siz bu günə bura gələ bilməzdiniz. Əziz dostlar, efir boyu bizim deyərsən tələsmə. Efir boyu mənim əlaqə nömrəm gedir 050 733 3340. Nə olar WhatsApp da var. İndi efirdəyəm, cavab verə bilmirəm. Belə istedadlı balalarımız müraciət etsinlər. Sənin ulduzun 14 yarışmamızın seçimi gedir. Ona qoşaq, verişə çıxardaq. İndi bizim verişimizdə xalq artistləri, əməkdar aşırı hər kəs olur. Amma təbii ki, onları artıq xalqımız tanıyır, bilir ki, nəyə qayıdır. Amma bizim bu yeni yetmə balalarımızın efir məkanında olmağı, bunları hansısa bir yol açmaq, bu bizim üçün daha da qurur vericidir. Daha da çox sevinirik ki, bax, belə bizim gənclərimiz efir məkanında olur. İlk addımları liderdən başlayır. Xoş ovqatdan başlayır. O da bizim üçün, necə deyərlər, ürək açandı. Ürəyin həmişəsi olsun, ay babək. Bir də sabah mənim anamın ad günüdür. Onu ürəkdən təbrik edirəm. 100 yaşasın. Allah üstümüzdən əskik eləməsin. Adı nədir mama? Gözəl Sadıqova. Gözəl xanım, təbrik edirik. Atamı da salamlayıram. Bizim üstümüzdə çox əziyyəti var. Atanı da salamlayırıq. Ananı da ad günü mübarək olsun. Ümumiyyətlə, Allah hər kəsə gözəl günlər nəsib eləsin. Çox sağ ol. İntiqam müəllim, təşəkkürümü bildirirəm. Var olun. Var olun. Var olun dostlar. Bir 10 gündən, 15 gündən sonra yenə sizi dəvət edəcəm mən. Yenə gözəl belə bir kompozisiya formasında İntiqam müəllimlə ünsiyyətdə olun. Gözəl bir kompozisiya hazırlarsınız, yenə sizi dəvət edəcəm. Uğurlar arz edirəm, sükanı belə saxlayın. Təşəkkür İntiqam müəllim. Var olun, var olun. Bugün dostlar, bizim burada digər qonaqlarımız da var. Onları mən təqdim edəyim sizlərə. Azərbaycan Yazıçılar Birliyinin üzvü şairə Zərifə xanım Sufi. Buyurun. Mən dostumuz yəqin inciməz. Bir centilmen olaraqdan xanımı istədim ki... Salam verib bir məclisə varanda yaxşı otur, yaxşı danış, yaxşı dur. Danışanda kəlmə-kəlmə cavab ver. Görən desin, bərəkallah, yaxşıdır. Mən hər birinizi salamlayıram, hamımızı xoş gördük. Bütün Azərbaycan xalqını, Türk dünyasını salamlayıram. Buradan böyük, ağır, borçal elini salamlayıram. Borçaldan zaman ölüm. Bəli, bəli. Eşk olsun. Bəh, bəh, bəh. Baş keçid rayonunun Qarabulaq kəndinə Telli buradan çoxlu salamlarımı salamlamısan? Göndərirəm. Bə, telini salamlamısan? Telini əlbəttə başda. Ha, borçal adı gəlirsə, ölüm. Qırmızı yanaq telli. Öpürəm sən, ay telli. Elə sənin acığını. Və Namiq müəllim, Azərbaycan ədəbiyyatının, şifahi xalq ədəbiyyatımızın, folklorumuzun təqdimatçısı və təmsilçisi olaraq sizə böyük təşəkkür edirəm. Var ol, əzim, var ol. Hər zaman xalqımızı gözəl verişlərlə sevindirirsiniz. Bizim bütün xalqımızın hər bir təbəqəsini, nümayəndəsini burada təqdim edirsiniz və şifahi ədəbiyyatımızı çox gözəl burada inkişaf etdirirsiniz. Mən də bir ədəbiyyatçı, pedagog kimi bunun tərəfdarıyam. Təşəkkür edirəm. Çünki mən özüm bildirəm. Də tələbələr yetişdirirəm. Allah sana sağlıq etsin. Müəllimlik çox çətin sənə. Bəli, bəli. Və istəyirəm bu gözəl gündə əvvəlcə bir lirik şeir deyəm sizə. Buyurun, buyurun. Yenə də kövrəlib bu şair könlüm. Bu mikrofona deyin zəhmət olmasa. O da kitaradan, nə mi sintezdə bir qəşəng müşahidə edən dostlar. Yenə də kövrəlib bu şair könlüm. Daha şiirlərdə axtarma mənim. Sənin öz dünyam var, mənim öz dünyam. Daha şiirlərdə axtarma mənim. Daha şiirlərdə axtarma mənim. İndi könül quşum nədən yaşayar?
həsrət hicran dolu bir yük daşıyar. İndi şiirlərim sənsiz yaşayar. Sənsiz şiirlərdə axtarma mənim. İndi şiirlərdə axtarma mənim. Sufi sevgisini vətənə verdim. İmdada yetişib yetənə verdim. Köksündə boy atıb bitənə verdim. İndi şiirlərdə axtarma mənim. İndi şiirlərdə axtarma mənim. Ürək dolu vətən yolu uzaqda. Bülbül ötər lah uca şah budaqda. Bal süzülər gönçələnən dodaqda. Yaz şairim, yaz könüllər açılsın. Qələmindən inci sözlər saçılsın. Siyah tellər tellənəndə yanaqda. Güllər açar, gül qoxuyan yanaqda. Eşqimizi dünya boyda sanaqda. Yaz şairim, yaz könüllər açılsın. Qələmindən inci sözlər saçılsın. Sərin sular muncuqlanar bulaqda. O dağlara layla çalar bulaqda. Eşitsin qoy qundaqdakı, bələkdəki qundaqda. Yaz şairim, yaz könüllər açılsın. Qələmindən inci sözlər saçılsın. Bizimkidir ağac, budaq, yarpaq da. Bizimkidir çay da, göl də, irmaq da. Bizimkidir daş da, dağ da, torpaq da. Yaz şairim, yaz könüllər açılsın. Qələmindən inci sözlər saçılsın. Təbim gələr, söz gül açar varaqda. Ocaq yanar, kabab bişər ocaqda. Dinər sazım, kumarlanar qonaqda. Yaz şairim, yaz könüllər açılsın. Qələmindən inci sözlər saçılsın. Mən sufiyəm, işim olmaz nahaqla. Sözüm olmaz yalan, yanlış, yaltaqla. Çox keçmişəm həyat adlı sınaqdan. Yaz şairim, yaz könüllər açılsın. Qələmindən inci sözlər saçılsın. Təşəkkür. Zərifə xanım, sufi. Şair, jurnalist, publisist, Dahi qəzetinin baş redaktoru İbrahim Qədirov. Ağçaylı, Xaçmazdan gələn bizim qonağımız. Özü də deyir ki, Namiq müəllim, Xaçmazda sizin verişə çox baxırlar. Və deyir ki, o qədər insanlar var ki, deyir ki, hamısı deyir ki, mənim adımı çək. Yetim də bu, 5-5-5, başdan əqələ hamını salamlamaq olmaz ki. Xaçmaza İbrahim müəllimin adından gözəl bir ad düşü salamlar göndərək. Canı qutardım, ha? Siz də Xaçmazdansınız? Sən Allah. Yaxşı, eşq olsun. Gəl, ispitliyim. Koronavirus bilsiniz ki, başına götür. Ona görə əllə. Buyurun. Çox sağ olun, abim mənim. Danışmaq üçün o bilsin mikrofon, şehir üçün o. Buyurun. Çox sağ olun bu təqdimata görə. Neyim da? O salama görə daha doğrusu. Tamaşaçılar bilirəm də, deyir ki, hamı deyir ki, elə mənim adımı çək, mənim adımı çək. Oradan deyirəm, ki, hansı uzun adını çəkim. Namiq müəllimə deyim mənə sən, hamımıza salam göndərin Namiq müəllimə. Bəli, Xaçmaz, Quba, Xaçmaz. Bütün Azərbaycanımıza salam. Qusar, can qardaş. Mən bir də sizi salamlayıram, bütün xalqımızı salamlayıram, buradakı ansamblı salamlayıram. O İntiqam müəllimi, sizin gözəl ansamblınız var. Amma mən bir xahişim var, onları mən müdaxilə eləmirəm. Siz ansambla bir saz da gətirin. Saz olmasa, bəli. Saz bizim türk dünyamızın, o Allah rəhmət eləsin, baba Mahmudoğlu deyirdi ki, deyirdi ki, Allah Taala yer üzünə çoxlu möcüzələr bəxş eləyib. Misirə piramidaları, Yürsəlimə, yəni Qudsə, 124 bin peyğəmbəri türk dünyasına sazı bəxş eləyib. Sazı o qədər böyük. Yəni, ona görə mən bu verilsə tez... Allah rəhmət eləsin, baba Mahmudoğluna. Onun oxu, gözəl oxuduğu bir Ölürəm Aceyran Bala xalq mahnısı var. Rejissor, Aysa, bir də sevik olun. Yuska, dalaşaq yenə. Kameraman. Namiq müəllim. Həmişə mən ifə edirəm. Bir neçə gün öncə baba müəllimin qardaşı, həkim də, Arif doktor, salamlayıram onu. Mən deyir ki, Namiq müəllim, həmişə ifə edirsən, hətta kesin də bir deyiz ağrım verişində, nə olar bir dəfə Arif, hansı ki baba müəllim lazım, deyirəm, baba müəllim Allah can sağlıq etsin. Bu mahanı çox oxuyan olub, amma baba Mahmud oğlu, ölürəm, Aceyran, Aceyran var. Onu o qədər gözəl oxuyub ki, Allah rəhmət eləsin. O mahanıya möhür vurur. Özü də bilirsiniz də, o xalçağlı alətlər ansamblına sazı o
gətirib məktəb, o gətirib. Allah rəhmət eləsin. Andıq bu gün onda. Bu Xaçmazda dediniz, bir qonağa gəlin, baxın o Ulu Öndər Heydərəvli Xaçmaz haqqında bilirsiniz nə deyib? Deyir ki, Xaçma Azərbaycanın ən gözəl göşələrindən biridir. Burada torpaq da münbitdir. Əsas məsələ odur ki, burada insanlar qəhrəman və fədakardırlar. Bax Allah bu o kişinin sözüdür. Allah onu ödəyəcək. Bir torpağında övliyalar ocağı, isti suyu, xan çınarı, bulağı, əziz sular gəlib gedən qonağı özü halal gözü toxdu Xaçmazım. İndi mən istəyirdim ki bura xoş ovqatdır. Ancaq mən şəhidlər haqqında bir şeir demək istəyirəm. Əgər icazə versiniz. Olar da, yəni xoş ovqatda yəni. Çünki mən o şəhidlər xoş ovqatda sizsən xoş ovqat olsun, eləcə ovqat olsun fərq etmir. Biz hər zaman şəhidlərimizə borcluyuq. O zaman nə qədər ki bizim verişdə şəhidlərimizə, qazilərimizə, əskərlərimizə şeirə desəz o qədər də mənim ürəyimiz olar. Sağ olun. Bu nobis mikrofondan deyim. Namim müəllim, özü də mən bu verişə tez-tez gəlməyimi də məqsəd odur ki burada söz var, saz var. Burada söz var, səz var, abrəhəyə var, mədəniyyət var. Ümumiyyətlə, studiyalar həmişə mədəniyyət ocağı olmalıdır, maarifləndirmə ocağı olmalıdır. Bəzi studiyalarda görürəm, acam üzülürsən bəzi. Siz niyə? Mən sizə bir söz deyim. Daba, televiziya biz çağırılmamış hərkəsin evinin qonağıyıq. Hərkəsin. Bizim yeni yetmələr, uşaqlar bizdən baxıb tərbiyə götürürlər. Biz nə danışırıqsa, efirdən, televiziyadan. O baxımdan biz o evlərdə qonaq olan da elə olmalıyıq ki, hər kəs, mən bilirəm ki, verişdə bir çox sözlər demişəm, axsaqqalların hamısının ürəyincə olur ki, Namıq müəllim, sənin dilinə qurban olum. Nə yaxşı bunu dedin. Yəni, efir boya əlaqə nömrəm gedir, verişdən sonra 50 dənə zəhlər gəlir. Yeganə apardıyam ki, birbaşa tamaşası ilə təmasdayam. O biz apardılar, mənim prodüserimlə əlaqə saxla, mənim heç kəsdən nə qorxacağım yoxdur, nasılacağım yoxdur. Tənqidə də tərif sözümə deyirlər. Bu da mən hansı ki, səhvim olanda çalışıram ki, oradan bir nəticə çıxardım. Elə mən demirəm ki, mən ideal insanam. Estağfurullah, biz nə peyğəmbər deyirik, nə imam deyirik ki, biz ideal insan olaq. Hər birimizin səhvlərimiz var, amma bu səhvlərdən çalışdığımız qədər bir nəticə çıxartmalıyıq. Buyurun. Şəhidlər haqqında bir şeir yazdım. Mənə elə gəlir ki, bu şeirdə yəqin görəcəksin. Mən elə bil ki, mənə harasa baxıram, hayana baxıram, elə bir şəhidin olduğunu görürəm. Şəhidin o... Əkisi. Şəhidlər, Allahın seçilmişləri, talihi göylərdən yazılıb gəlir. Şəhidlər, azadlıq mücahidləri, vətənin qoruyucu mələkləridir. Şəhidlər ulduza əllə toxunmaq, şəhidlər ölümü öldürmək demək, şəhidlər peyğəmbər yanında olmaq, şəhidlik güllərin ətrinə köçmək. O göy qurşağı ki, günəşdən doğub, subay şəhidlərin toy xaladıdır. O göy qurşağı ki, günəşdən doğub, subay şəhidlərin toy xalatıdır. Kürəklər üstündə topa buludlar, şəhidin mindiyi dəmir atıdır. Üfüqdə qızaran şəhid qanıdır, günəşə qarışıb torpağa inir şəfəqlər, şəfəqlər şəhidi doğan anadır, yaralı yurdlara mərhəm göndərir. Şəhidlər göylərdən yağan yağışdır, yağışlar. Şəhidlər göylərdən yağan yağışlar vətən torbağına çiçəklər əkir. Dağlarda qıy vırıb süzən qartallar şəhiddir, vətənin keşiyini çəkir. Şəhid tariximiz, şəhid yaşımız, şəhid gözlərimizdən axan yaşımız, şəhid qürurumuz, məğrur başımız. Vətənin qəlbində qan yaddaşımız. Şəhidlər, şəhiddir hər ağac, hər daş, hər qaya. Şəhid sevincimiz, könül ahımız. Açıb gözlərini sanbaq, ey dünya. Şəhiddir andımız, qibləgahımız. Şəhidlər vətənin hər zərrəsidir. Quşların nəğməsi, külək səsidir. Körpə gülüşləri ülvi sevgidir, türklük dünyasının xəritəsidir. Şəhidlər Allahın sevdiyi ruhdur. Şəhidlər məqəndəs, pirdir, ocaqdır. Şəhidlər əbədi, işıqdır, nurdur. Vətən səmasında parlayacaqdır.
Şehitler Allah'ın seçilmişleri, tarihi göğülerden yazılıp gelir. Şehitler azadlık mücahidleri, vətənin qoruyucu mələkləridir. Rəhmət eləsin. Şəhidlərimiz Allah rəhmət eləsin. Onların ruhu qarşısında baş əyirik. İndi mən istərdim ki, Babək dostumuzdan, Babək, gəl səndən bir gözəl bir ifa dinləyək. Babək Quluzadə. Görək bugün. Bəli? Dinləyək, xahiş edirəm. Aparıcı bilir kimə necə söz vermək lazımdır, nə tərdir, necədir. Dinləyərik. Dinləyək sonra.
Haqqı salamı kəsmə. Niyə? Nə olub? Nədir dərdin? Bir də görüm, gəl oxuyum. Niyə haqqı salamı kəssən qardaş? Estağfurullah. Yox, bu sadəcə bir mahnı. Balıoğlan Əşrəbov oxuyub da bunu. Bəli, bəli. Salamlayırıq gözəl sənətkarımızı. Salamlayırıq. Bu günləri yazmışdıq biz istək mahnıları olsun üzərinə. Yəni bunu istəmişdilər, sağ olsunlar. Yəni biz də səni deyirlər. Desinlər. Sən bizim dostumuzsan. Bu Babək burada dostlar. Sakit. Qədəbəylərin, tozların, bir qazaqların bir sözü var. Borsalı kirmiş, kirmişdir. Kirmiş durbağana baxma, bir sənə. O dalovdur bu. Biz eşq olsun, eşq olsun Babək dostumuzdur. Dostlar, mənim təşəkkürüm var. Sonra görək Luna xanım nə oxuyacaq bu gün. Dəmir yol xəstəxanasında çalışan bizim dostumuz Mədə Bağırsaq həkimi İlqar Alışov. Əgər insan yaşayırsa, bədən ağrımır Babək? Restoranda hər gün kürcü xəngərindən yeyirsən, deyirəm, mədə nakuska düşməsin. Ha. O baxımdan biraz sulu yeməyənə fikir ver. Gündə bir dəfə də çalış sulu yeməyi. Yoxsa mədə, mənim özüm məsəl üçün subay oğlan hər gün kabab. Nə qədər kabab yemək olar? İndi gecənə bir gedirəm, deyir ki, mənə də deyirlər ki, sən də gündə bir öynə sulu yemək ye. Ona görə mədə biraz istirahat etməlidir. Yəni bu atalar sözüdür, dostlar. Ha? Bəli, mütləq lazımdır. Mədəniz əgər ağrımamağını istəyirsə, ağrıyırsa da doktorumuza müraciət edə bilərsiniz. 050-250-15-16 012-499-49-99 nömrəsindən müraciət edə bilərsiniz. Dəmir yol xəstəxanasında çalışır. Orada şöbə müdiridir. İlqar Alışovu da salamlayıram. İlk getməmişdən öncə zəh vurun və qəbula yazılın. Digər təşəkkür mədən ağrıyır. Sən bilirəm mədən ağrıyır, ay Luna. Sən gündə McDonald's yeməkləri yeyirsən, ondan sonra hə, yox, biraz sulu yemək deyim. Digər bizim təşəkkürümüz Seyfəddin Əsədədir. Türkiyədədir, burada deyil. Amma mən zəhvurlar ki, səhər tezlənən ki, Namiq müəllim, Seyfəddin doktora, saat 8-də zəhvur yuxudan durursunlar. 8-də səhər, 4-də yatan adamı Babək, 8-də zəhvurmaq görünə deməkdir. Asıram, deyir, bu Seyfəddin doktora cək çatmır. O, bunun, mən Seyfəddin doktorun prodüseriyəm, mən Seyfəddin doktorun, deyirəm Seyfəddin, mən neyinim, ay xanım? Bə deyir, sən efirdə reklamını verirsən onun niyə? Cavab vermir telefona. Dedim, yaxşı, mən daha ikinci işim, mənim Seyfəddin doktorun prodüseri olar. Telefonlarına cavab vermək. Dostlar, Seyfəddin doktor Azərbaycanda deyil, Türkiyədədir. İndi gedib ora bir işlə bağlı. WhatsApp nömrəsi var 070-236-1111 050-635-04-22 nömrəsində zəhvurun. Əgər miqreniniz varsa, onun sonra canım sizə desin, zobunuz varsa, qurbağa ilə, zəli ilə, arı ilə, təbii sularla müalicə edir. Bu jurnalında nəsə bir ışıq yanmır. Niyə? Barmaq kəsib? Ha? Yaxşı, orada göstərin dostlar, orada göstərin. Siz də belə gözəl jurnallar əldə etmək istəyirsə, efir bu, göstərə bilər. Ay, sağ ol. Yox, orada o görüntü var idi, həmişə verirdiniz. Yanırdı, sönürdü belə. Sveta muzika. Var Zabir, verə bilərsiniz onu. Yaxşı, şampundan danışım, sonra jurnalını kesərik. Babək, saç əməliyyat etmirsən, qaqa? Niyə? Səhnə gözəllik tələb edir. Nə qədər xərdin çıxdı? Hə, sən bəlkə gedən adamlar burada eləməz, mən yetim burada. Sən Türkiyədə elədin, yoxsa İranda? Yox, İranda elədin. Pulsuz elədilər, çünki İranda Zülfiyyə xanımı sizi çox sevirlər. Sağ olsunlar, pulsuz elədilər. Hə, bilmirəm. Amma burada bir Orxan var, Orxan Nağıyev. Özü də Tovuzdandır, yerindir. Yəni, işini biləsən. Müraciət edə bilərsən, saç həkimindən və şampunla, təbii sularla, o da məsələn onda hansı ki, balzamlar var, ondan sonra şampunlar var. Çox xeyir var, çox effekti var. Efir boya əlaqə nömrəsi gedir və bitkilərdəndir, bəli. 070-223-26-29 nömrəsinə müraciət edə bilərsiniz. Jurnal niyə birazdan danışarım? Çünki indi Luna'nı dinləyək, görək Luna bayaqdan burada otura bilmir yerində. İşıq yanmadı jurnalda. Yanacaq, gəl bura görüm. Yox, gəlsin bura, Zabir. Baxşı, oradan bir reklamlar da görüm. Reklamlar.
Dostlar, mən gitara ifası deyiləm. Amma gitaram olsa, söz verirəm ki, bir cay bundan məşğul olsam, çünki bir sənəsinin İntiqam müəllim və Elçin, əziz qardaşım, bilirsən ki, əgər sənətçinin ürəyi varsa, ürək varsa, orada şirinlik varsa, onu ifa edə bilər. Mən təbii ki, mən aşıqam. Gitar ifası deyiləm, amma bu ifanı Allah rəhmiş müəllimə rəhmət eləsin, xalq artistimizə. 2 gün də haq dünyasındadır. O, görəsən dünyanın 3 kəlim insanı. Onu o qədər gözəl ifa edib ki, nəsə qəfildən istədim ki, onu ifa edəm. Heç məşq eləməmişdim. Allah böyük sənətkarımıza rəhmət eləsin. Çünki bizim əziz dostumuz idi, dəyəri dostumuz idi və dəfələrcə ona mən burada verişlər həsr etmişdim. Öz tələbələrlə gəlmişdi. Rafiq Bərdəli var onunla, canım sizə desin, Novfər Süleymanovla. Dünya fanidir da, dünya fanidir, 5 günlük dünyadır. Nə eləmək olar? Allah o dünyalarını versin, Allah günahlarını bağışlasın hər kəsin, dünyadan köçənlərin, nur içində yatsın. Nə? Təbriklər proqramıdır bu. Yaxşı, buyur da sən. Buyurun, buyurun. Bugün İntiqam müəllimin daha günüdür, amma İntiqam müəllimlə xanım imkan vermədilər mən gitar ifa eləndə. Sürpriz deyicidir. Özünüz də bilirsiniz ki, mənim verişimdə biraz sakitçiliyə rəyət etmək lazımdır. Çünki bu musiqi aləmi elə bir aləmdir ki, orada danışılanda adam fikri dağılır. Yəni, o baxımdan. Mən o bəyək ifada bir iki dənə hansı ki, yumulvari parmaqlar, fikrim sizdəydi ki, biraz dinləmək lazımdır. Yəni, belə olmaz axı. Yazırlar ki, Namıq müəllim, salam, hər vaxtınız xeyir olsun, əlləriniz var olsun, gitarada gözəl, çox gözəl ifa etdiniz, var olun, hər zaman məşğul olun, yazıb, heç bilmirəm kimdir, yazıb, sağ olsun. Amma daha da gözəl ola bilərdi, amma neyinə, fikrimiz dağıldı, zərəl yoxdur, o da ifa edir, canlı ifa edir. Çox gözəlidir. Daha da gözəl olmalıdır. Şir Məhməd müəllim var, bizim Binəqədinin keçmiş icra başçısı, Təbəkkür Üniversitetinin prorektoru, mənim dəyəri dostumdur. Ailə üzvlərindən oturub baxır, deyir Namıq müəllim, hər şey deyir, operativ yerində baxırsan və həll edirsən ki, bu belə olmadı. El olmadı da dostlar, yəni təbii ki, veriliş aparmaq, özə canlı efir idarə etmək çox çətin bir məsələdir. Nə bilirsən ki, kimlə oxuyacaq, kimlə danışacaq, o baxımdan biraz diqqətli olmaq lazımdır. Ad gününüz mübarək olsun. Sizi təbrik edirəm. İntiqam müəllim, 100 yaşa. Belə. Bu ayın 12-si Ağdamdayıq. Sən dilin açıldı deyəsən. Buyur, yaxşı. Mənim də ad günümdür. Tabaq. Ayın 28. Verişin adını xoş avukat yox, ad günü proqram eləsin. Ad günü qoyacaq. Yaxşı, buyur. Aprelin 12-si Ağdamda yaşayan Famil Daimin ad günüdür. Həm də özümün ad günüdür. Təbrik eləm Daimi və İntiqam müəllim də təbrik eləm, 100 yaşın. Təşəkkür, təşəkkür, yaxşı nəzərim. Biz də təbrik edirik, zarafatdır. Kimin ad günüdür, şən günüdür, onu təbrik edirik. Allah can sağlığı versin. Hafiz Ağzəbədir, dərhal yazdı, gördülər ki, kimin adını çəkirəm. Hafiz, sənə də salamlayıram, gözəl oxuyursan. Sən kimin adı, babək, ad günü zat var? Yox, hələ ki, heç kimin ad günü yoxdur, irəliyən günlərdədir. Yaxşı. Qoman, nəsə salam, dedim da, kimdir qudanızın adı nədir? Yaxşı, qudanızı da təbrik edirəm, adı nədir? O, birisi mikrofonla, buyurun. Mən qudam Azayi ad günü münasibə təbrik edirəm, Azayi. Səni ayın 12-si doğum günündür. Sənə uzun ömür, can sağlığı arzu edən baralarımın xeyrin görəsən. Ancaq yadından çıxardımı, qonaqlıq söz vermişsən. Görüşsən edək. Yaxşı, qardaş, onun vaxtıdır, qonaqlıq söz. Yaxşı, nə oldu, nə deyirəm? Qonaqlığın bura vaxtıdır. Qonaqlığa gələcək xasmaza, xasmaza, inşallah. Dostlar, biz bəyək 3 test sorulardan danışdıq. Hazırdırsa redaktorumuz göstərsin. Siz də bax, evinizə, bağ evlərinizə belə gözəl jurnalı soruları əldə etmək istəyirsə, sifariş etmək istəyirsə, efir boyu əlaqə nümrəsi gedir. 070-358-8807 Azər Məmmədov. Var olsun ki, bax, belə gözəl jurnalılar düzəldir və təhvil edir. Bizə də bunu hədiyə edib, çox gözəldir. Bəli, gözəldir. Təşəkkürüm bildirirəm. Digər təşəkkürümüz bizim ansambuladır. Afiq qardaşımız bugün burada yoxdur, amma onun ansambulu buradadır. Hansı ki, Fariz qardaşımız gözəl musiqisi dostumuzdur. Bugün yenə qonağımız var. İsmail müəllim, klarnet ifaçısıdır, o da xoş gəlib. Elçin də bizim dostumuz gitarada, bugün sağ olsun ki, gitarasını verdi mənə, ifa etdim. Və nağarada da Asif dostumuz,
Var ol. Sən kim? Sadık Masallı. Müəlliminin sağ əli. Çəkin. Sadıqı bir yaxından çəkin. Çünki o müəllimin çox əziyyətini çəkir. Uğurlar arzu edirəm sənə. Siz də dostlar, aşıq sənətinin sirlərini öyrənmək istəyirsinizsə, dostu künətətinin yanına gələ bilərsiniz. Kökürə saz evində sazların satışı da var, təmiri də var. Özümüz öyrədirik. Özümüz efir məkanına çıxardırıq. 050-733-3343 nümrəsinə müraciət edə bilərsiniz və 055-210-4005 nümrəsinə müraciət edə bilərsiniz. Dostlar, dünən bizim Sadıq Zərbəliyev, xalq artistimiz verişimizdə qonaq oldu, münsif kürsündə əyləşdi. Rəhlə xanım da, təbii ki, bilirsiniz ki, Cavanşir müəllim və Rəhlə xanım da bizdə münsif əyləşir və təbii ki, Rauf Məmmədov bəstəkarımız, Allah ona da can sağlığı versin. Əgər sizin gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, müraciət edə bilərsiniz. Efir boyu əlaqə nümrələrimiz gedir. 13 yarışmamız bitər-bitməz, dərhal 14 yarışmamıza başlayacaq. Gözəl səsi olan müğənnilərimiz, musiqçilərimiz, tar, gitara, qarmon, saz, klarnet, bədi qirayət. Əsas odur ki, yaxşı olsun, yaxşı. O bir söz var, dad yarımçıq əlindən. Bilirsiniz ki, mən elə bir qırmızı bir insanam ki, səhvim varsa kim oldu olsun onu deyirəm. Mən bu hərəkətimlə mən sevilirəm. Kimliyinə asılı olmaraq. Kim olsun, onun işindən, vəzifəsindən asılı olmaraq. Onun səhvi varsa onun üzünə deyirəm, yerində operativ. Xoşum gəlir ki, mənim də səhvim olanda deyirsinlər ki, üzümə deyirsinlər, dalımca danışmasınlar. Üzünə deyirsinlər ki, bu kostüm sənə yaraşmır. Yaraşır, bilirəm, yaraşır. Yəni, onu desinlər. Yoxsa deməsinlər ki, bu nə kostümü idi, geyinmişdi. Dal da danışmaq lazım deyil. İncəlik bərbəzə qadın üçündür. İşvə qəmzə naz kişiyə yaraşmaz. Yaltaqlanıb əyaqlara sürünmək. Əqidəsi düz kişiyə yaraşmaz. Ariflər əyləşib bu sağ, bu da sol. Xoşuna gəlmirsənsə, o sən, o da yol. Hər kim olursansa, ol birindən ol. 99 üz kişiyə yaraşmaz. Kişinin bir sifəti olar. Axır sücayəti gətirdin dilə, Kəlbəcəri şair sücayətin şeirdə, Allah rəhmət eləsin ona, gözəl şairimizə. Axır sücayəti gətirdin dilə, qəlbindən keçəni asıq deyil, lələ. Çox sözü üzünə çəkmirəm hərə. İki başlı söz kişiyə yaraşmaz, 99, 100, 100 kişiyə yaraşmaz. Allah sücayətə rəhmət eləsin. Mən istərdim ki, gözəl ansambulumuzdan bir ifa dinləyək. Sonra hər hansıdan da bir şeir dinləyəcəm, bir şeir sizdən, bir şeir sizdən.
Qaçdım sənin dalınca mən, dalınca mən, gördüm yoxsan. Gül çiçəkdən sorağını alınca mən, gördüm yoxsan. Qaçdım sənin dalınca mən, dalınca mən, gördüm yoxsan. Mahnı budur. Gör neçə kəpənək. Kim oxuyub bunu? Mirzə Babayev, Allah rəhmət eləsin. O bu boyda səsindən. Amma necə gözəl oxuyurdu. Gör neçə illər keçsə də bu mahnılar, bu əsərlər, mən deyərdim ki, qızıl yaddan çıxmaz və qızıl fondda qalan ifalardır, valla. Zülfiyə xanım, Aşıq Zülfiyə xanım biraz... Nə olub mama? Biraz səhətində problem oldu. Dünən başqa bir verilişdə idi. Verilişə səbirləşdiriblər? Yox. Zülfiyə xanım bizim. Olmuşdu. Allah can sağlığı versin. Öpürəm əllərindən. Allah can. O xanımı mən dünyaya qədər çox istəyirəm. O razı olsun. Gözəl həcərimizdir, nigarımızdır. Abırlı, ismətli, gözəl bir xanımdır. Yəni hər yerdə deyirəm. Sən buradasan və yaxud efirdə deyən yox. Çünki aşıq sənətində Aşıq Zülfiyə qızıl hərflərlə tarixə yazılmış bir aşığımızdır. Allah can sağlığı versin Zülfiyə xanım. Gürcü xəngəlinə zaddan yiyin, sağlasın. Nə olacaq? Telli borsanı da sağır, gürcü xəngəlinə yiyin, maşallah. Ya da o bizdə Tovuz Gədəbəydə umaşdı, hansı ki, əvəlişlisi deyilər. Burada nənələr bilir. Ondan bir dənə yiyin, sağalarsan inşallah tezliklə. Nə oldu, sən deyilə yürəyini restoran işləyir tez-tez, ay Luna. Bel yırtığı deyilən bir xəstəlik var, bel qırışası. Müraciət edə bilərsiniz bizim loğmanımız Natiq Mirzəliyevə, efir boyu əlaqə nömrəsi gedir 070-335-90-15 nömrəsinə və 050-398-4037 nömrəsinə müraciət edə bilərsiniz. Alo hədiyələr. Bax, sabah öbür gün deyirsən ki, 2 gündən sonra qardaşın oğlunun 1 yaşı tamam olur. Dərhal zəhv vurursunuz alo hədiyələrə, Nərmanov metrosunun yanında yeriz. Hə? Havayı gedərsən, İnstagramda da paylaşarsan, nə bilim, o da olur da, indi İnstagramda da reklam kimi da, indi kim, evə, kişi gedir evə, kişi gedir evə, evə gedir kişi, əlində sumka olanda, və arvad uşaq qaçır bunun qabağına, əli boş gələndə isə arvad nə bunun qabağına çay verir, nə çörək verir ki, belədir da dostlar, həyatın qanunudur. Müraciət edə bilərsiniz, gözəl hədiyələrlə, nə bilim, ad gününə aid, nə bilim, çox gözəl bir hədiyələr var orada. Efir boyu ələqə nümrəsi gedir. Deyə bilərsiniz mənə nümrəni, dostlar? 055-655-0555 nümrəsinə müraciət edə bilərsiniz. Təşəkkürümü bildirirəm alo hədiyələrə də. İndi isə Lider TV-də reklamlardır. Reklamlardan qaydandan sonra görək Babək nə oxuyacaq, Luna nə oxuyacaq və bu iki şairləri dəyişdirəcəm. Özdə artıq bəlli yaşda olan bir şairlərdir. Yəni, biri var ki, cavan olasız. Cavan olsaz, deyərəm ki, bunların cavandılar da, bunların hansı ki, səhvini demək. Yəni, amma bir görüm indi deyişin. Sözdə gərək şirin ola, təzə beça bağlı kimi. Yüylanda pozulmaya, al yanağın xalı kimi. Eytibar olanda yarda, adam qalmaz çətin darda. Saxta söz qalar bazarda, cır meyvənin kalı kimi. Mən gəlirdim baxa-baxa, şirin canım oda yaxa, söz sinəmdən gəli baxa, hələskərlə ağlı kimi iştaha baxı, hər adam hələskər ağlı olar, yox. Dəmirçiyəm könlü şüşə, Dəmir Sabbasın şeiridir. Dəmirçiyəm könlü şüşə, gör bir düşdüm necə işə, ay Babək, valla vurulmuşam bir ölmüşə, sizin molla zalı kimi. Allah Dəmir Sabbasa rəhmət eləsin, keçən dəfə oğlu zəhvurdu, mənə təşəkkür etdi ki, hər zaman sən efirdə Dəmir Sabbasın şeirlərlə deyirsən, borcumuzdur. Biz şairləri, aşıqları, sənətkərləri hər zaman neynəməliyik? Yad etməliyik. Yad etməliyik ki, gələcəkdə bizləri də yad etsinlər. İndi isə reklamlar. İndi mən istərdim ki, şairəmiz və şair və şairə. Buyurun. Deməli, Zərifə xanım və İbrahim müəllim. Bir deyişin görək. Müşahidə olsun. Sadiq, həzin-həzin müşahidə edilən. Sazla. Sazla, bir ruhanidən, dil qəmidən. Mikrofonu yandırın. Buyurun. Buyurun, buyurun. Bir gözəlin göz yaşından yarandın. Bir nəğməsən, bir ümmansan, ay dəniz.
bu köksündə nələr yatır, görəsən Təsəlliyə bir gümansan, ay dəniz Mavi gözlərinin dərinliyində Şıltaq ləfələrin sərinliyində Sənin bu müqəddəs ülviliyində Küsənlərə bir limansan, ay dəniz Sirrin çoxdur, həm dərinsən, həm dayaz Dinlə məni, çox düşünmə, ya da yaz Könül quşun qayıdanda yaz da yaz İmanlıya bir imansan, ay dəniz Ləpəli qoyunda nələr var nələr Kədər burada sinər, ruh dilə gələr Ruhum insanlara məhəbbət dilər Sufini duyansan, duyan, ay dəniz Sufini duyansan, duyan, ay dəniz Ruhu oxşar Yayın şahlar küləyi Evə dirək qızın ağıl mələyi Ay nabi, dağda daşda bildirçinin bəyliyi Biçin darı qurtarana qədərdir Ulu dağlar, yağış çağlar Yaz gülər Mizrab gəzər Simlər titrər, saz gülər Gözlər baxar Kiprik süzər, naz gülər Şana ömrü tildən yana qədərdir Zaman keçər qara saçı çal elər Sevgi qonar yanaqlara al elər Ay nabim mənim, arı öpər çiçəkləri bal elər Eşq ateşi candan cana qədərdir İgid adı dağlar aşar Ellər gəzə Dağ aşar Sevən ruhlar asmanda dolaşar Ürək yanar Qələm yazar Söz yaşar Şair ömrü Haq divana qədərdir Dağlar dilə gəlib Deyib sözünü Gül gülə naz edib Öyür özünü Xoşbəxtlər sevgidən çəkmir gözünü Ürək ürək gəzir Sevinç sevinci Biz niyə incidək bir-birimizi Sevgini itirmək, tapmaq da çətin Məqsədə, mərama yetmək də çətin Həyatda yerində olmaq da çətin Güləndə tanrı zorla üzümüzü Biz niyə incidək bir-birimizi Arı balı çəkər çiçəkdən bir-bir Düzlər xalı geyər Gül saçar ətir Yazılmaz sevgisiz heç bircə sətir Söz sözü gətirər Arşın da bizi Biz niyə incidək bir-birimizi Ürək nəğmə deyər Ağıl söz deyər Vüsal tələs deyər Hicran döz deyər Dodaq pıçıldayar Yanaq üz deyər Ay gülüm Qoruyaq hər zaman bir-birimizi İncitməyək heç zaman bir-birimizi Dedin inanmıram daha heç kəsə Dedin inanmıram daha heç kəsə Sən mənə gecikib inanacaqsan Mənim tək ayrılıb qəfil bir səsə Özünlə üzüdə tək qalacaqsan Bəyaz gecələrdə pəmbə bulud dəy sıxılıb səmirsiz ağlayacaqsan Gedib xəyalında sən ürkək ürkək İlk görüş yerində dayanacaqsan O gül baxmayacaq o pəncərədən Boşalmış qəlbində görünər yerim Sevgimdən axtarsan Umsan kimsədən Dönər təsəllinən mənim bu şiirim Qoy bir dənə mən deyib Buyur, yaxşı, birini də deyim Sözdən gül bitirər, bağ baxça salar O bağdan tər qönçə üzər söz əhli Sözləri mirvari bir gövhər kimi Düzər misralara dözər, düzər söz əhli Tikanlı çölləri gülüstan edər Hərdən baharı da zimistan edər Gecəni gündüzə qatıb dan edər Dözər çətinliyə, dözər söz əhli Könlündən keçəni yazar varağa Çevirər sözünü bəzən yarağa Şah əsər döndərər onu şah dağa Üzər söz bəhrində, üzər söz əhli Zərifə, sözlərin dəyərini bil
müdrik kəlamların gərəyini bil. Təmiz ruhun sənin mələyindir, bil. Gəzər ürəklərdə, gəzər söz əhli. Gəzər ürəklərdə, gəzər söz əhli. Ərəfə Söyrü və İbrahim Qədirov. Təşəkkürümü bildirəm dostlar. Gətir görəmə, birə sənin Allah evini tiksin. Bu sazı ifiləndə qarası ifilə, sonra onun dalınca ruhani ifilə, köhnə gözəlləmə ifil. Yəni bu, görüm. Biz rapanı o bilsin. Gün vuru ver deyəsən başına. Ondan da. O bilsin biz rapanı. Thank you.
Bu ifalar olanda bir çox insanlar deyir ki, Namıq müəllim, qulağımızın pası asıldı. Biraz təvəzzükarlıqdan uzaq olsun. Niyə? Çünki canlı ifalar olanda, ondan sonra elə mən aşığam deyən elə baş tartı salım, dirgəmi salım, 70, bunları da bilmək hökmən lazımdır. Amma yeri gələndə sazı, burada məsələn Şuşalılar var, Qarabağlılar var. Gəlir onların da bir könlünə bu ifalar. Sazı mən istəyir, həm bəstəkar havası, Bakılılar üçün, şəhər zaman üçün bəstəkar havası ifa etdim. Dalınca muğam ifa etdim. Sonra dalınca da bir neçə papir formasında və mamanın da manusunu oxudum. Dəymə, dəymə. Bəli. Allah can sağlığı və gözəl bir qəşəkdir havası. Xalq hamamız, bəstəkar havalarımız. Musiqilərimizə də təşəkkürümü bildirirəm. Çoxluq lazım deyil. İlə 4 nəfər, 3 nəfər yaxşıdır. Yoxsa aləm, Vüsal bayaqdan yazır ki, baxıram evdən. Hə, haradaydın? Bugün çıxmamışdın o bir kanalı, Vüsal. Yenə də görürsən. Hara getsən də yenə gələsən bura. Hara getsəz, gələsiniz siz bura. Çünki bura bir ocaqdır. Ocaqdır. Luna, dinləyək səndən əzim. Bir ifə dinləyək səndən. Mikrofon, buyurun. Buyurun, verin mikrofonu zəhmət olmasa. Buyur. Görək, bəlkə ifan dinamikalı, qəşək idi. Görək, bu ifan necədir? Çıxa bilməyirəm
Luna, güzel. Güzel. Bir de görün bunun sözü kimindi? Musiqisi kimin? Aranjmanı Arzu Hanım'a məxsusdur. Təşəkkür edirəm. Musiqisi bilirsiniz kimindi? Kimindi? Dədəm Aşıq Fəradın. Sizin hanımızdır, doğrudan. Yox, bu Zülfiyyə xanımındır, Zülfiyyə xanımı. Zülfiyyə xanımı. Bəli, bax Zülfiyyə xanımla Babək Quluzadə, bunlar düet, anabala düet olmuşlar o vaxtı. Doğrudan, bilmirdim. Elə deyildi? Danışda bilir. Bəli, elədir, bəli. Sözləri... Onda yerinə düşdü də. Görsən? Sözləri Zülfiyyə xanıma aiddir, aranjmanı mənə, musiqisi Aşıq Maqsud Fəryadiyə. Musiqisi Maqsudunda. Musiqisi Maqsud Fəryadiyə. Hə, bunu oxuyanda dostlar, hökmən Luna xanım. Və sizin temsalınızda digər sənətçilər deyirəm, bugünkü gündə müasir bir dövrdür, internet var, nə var ki, maşallah olsun, gecə gündüz internetə yatırsamız, bütün hava, hər kəs, Instagram, TikTok, nə bilim, WhatsApp. Hə, həqiqətən də unutmaq olmaz, yəni üzrlü sayısında, yəni burada da özür. Yəni, Babək, üzrlü sayın. Bir qonaqla da məncə yoluna qoymaq olar, hə? Üzrlü sayın. Uğurlar, uğurlar bu Zülfiyyə xanımındır və sevilən bir düetdir. Hə. Çünki buna çox insanlar üst tutublar, oxuyublar. Mən, hətta mənim tələbələrimdən də oxuyublar, bir neçələri, yarış iştirakçıları da oxuyublar, bəziləri. Birdən deyiblər ki, Namiq müəllim, demişəm, bir kəlmə sən efirdən desən ki, Zülfiyyə xanımındır. Zülfiyyə xanım elə bir gözəl insandır ki, o da hər zaman gənclərə dəstək olan bir insandır. Amma demək lazımdır, hökmən. Əziyyət. O, qurbanın dastanında deyirik, deyir, görür ki, qurbanı gedirmiş, yolda görür ki, kərp şikəsən, kim onun sözlərini elə günə salır ki, başayaq, qırır bunu. Hə? Yox, qurbanı dastanında var. Dastanında var da, mən oxumuşam. İndi kim nə deyir, mən öz gözümlə, öz qulağımla işləyim. Gəlir bunun hansı ki, kərp işlərini qırır. Kərp işlərini qırır, deyir ki, neyinirsən? Sən deyir ki, əziyyət səymişəm. Deyir, bə sən Allah evindisin. Bu sənin əziyyətin. Sən də mənim şeylərimi başa oxuysan oradan buradan. İndi gözəl oxumusan, çox gözəldir. Bəyəndim alqışlar, müasir ritimcə çox bəyəndim. Yəni, ümumiyyətlə, sənin musiqi zövqünə çox əksən, çox bəyəndirəm musiqi zövqün. Nə? Gucci Girl, türk dilində də rap vazonda, başqa bir tərzdir. İnşallah. İnşallah ilk burada ifa olunacaq gələn bir işləndə. Amma ki, hökmən, deyirə qızım, sənə dedim, ha, gəldim, sən eşit. Sənin timsalında da digər sənətçilərdə kimisə mahnısını oxuyursa, hökmən onu demək lazımdır. Belə, yenə təşəkkürlərimi edim. Doktor İlqar Alışova Dəmir Yol Xəstəxanasında çalışır. Mədə bağırsanız, daha sonra bir problem varsa, müraciət edə bilərsiniz. 050 250-15-16 nümrəsində müraciət edə bilərsiniz. Digər təşəkkürüm Seyfəddin Əsədədir. Miqrel xəstəliyinin müalicəsi Seyfəddin Əsəddədir. O da hal-hazırda Türkiyədədir. WhatsApp nümrəsindən 070-236-11-11 nümrəsindən WhatsApp-a yazıb sualınızı verə bilərsiniz. Digər təşəkkürüm hansı ki, gözəl stolların, 3D stolların hazırlanması üçün Azər qardaşımıza təşəkkürümü bildirirəm. 070-358-87-07 nümrəsindən 070-358-88-07 nümrəsindən hansı ki belə gözəl jurnalları sifariş edə bilərsiniz. Digər təşəkkürüm Orxan dostumuzadır. Saç tökülməyə bir dəfəli son qoymaq istəyirsinizsə Orxan dostumuza müraciət edə bilərsiniz. Orxan Nağıyev 070-223-26-29. Digər də təşəkkürüm Natiq Mirzəliyevdir, loğmanımız. Bu da hansı ki bel qiricası deyilən bir xəstəlik var, bel yırtığı da deyirlər el arasında. Ona müraciət edə bilərsiniz 070-335-90-15 nümrəsinə. Digər təşəkkürüm də Lidiya TV-nin rəhbərliyinədir, var olsun ki, bizlər üçün bu şəraiti yaradıb və təşəkkürüm bir də bizim özümədir. Niyə? Mənim Kökrə Saz Evimin üzvü çox olsun, pulum çox olsun ki, bax belə istedadlı gəncləri efir məkanına çıxardam. Bilirsiniz ki, Azərbaycanda veriş etmək çox çətin bir məsələdir. Tembol, sponsor yoxdursa. Amma buna şükürlər olsun Allah. 8 ildir mən ötəsindən gəlirəm. Artıq 8 ildir. Sənin ulduzun yarışmam, kökrə sazı yarışmam. 5 ildə bu xoş ovqat hər gün 2 saat efirdə canlanır. Ona görə imkanımız bir az çox olsun. Maddi baxımdan canımız sağ olsun. Biz də bax belə istedadlı gəncləri efirə çıxardaq. İntiqam əlim, təşəkkürümü bildirəm. Bir daha ad günü mübarək olsun. O gözəl balalarımızı gətirdiniz. Var ol. Sabahki ad günündə indən təbrik edirəm. Və şairimiz İbrahim müəllim, təşəkkürümü bildirirəm. Var olun. Xanım, xanım, Zərifə xanım, təşəkkürümü bildirirəm. Babək dostum, təşəkkürümü bildirirəm. Var ol. Sən dostumuzsan, ədəbli bir oğlansan. Allah razı olsun. Luna xanım, təşəkkürümü bildirirəm. Çox sağ olun. Sizə də hər birinizə uğurlar arzu edirəm. Gənclər, var olun. Sonunda isə Tanrım Azərbaycan əsgərini qorusun.
bir güzel bir ifanı askerlerimize ermağan edek. Hansını ifadesi edin? Buyurun. Buyurun.